Aleyküm selam, rahmetullahi ve berekatuhu. Sual beledir. Üç evladım var. Balacadılar diye onlara baxmaqda çətinlik çəkirəm. Özümü çox yorğun hiss eləyirəm. Sualım odur ki, 3-4 illik spiral qoydura bilərəm bir müddətlik. Amma özüm də istəyirəm yenə övladım olsun. Sadəcə biraz fasiləyə ehtiyacım var ki, özümə gəlim. Cavab odur ki, mən deyə bilmərəm ki, get spiral qoydur və yaxud da spiral qoydurmaq icazəlidir. Əsl odur ki, spiral haramdır, icazəli deyil. Sadəcə və sadəcə elm əhli zəruri hallarda icazə verir qadına spiral qoydurmağa. Məsələn, həkim görür ki, artıq qadının bətni təhəmmül gətirməz doğmağa, qadının həyat təhlükəsi var, bədən quruluşu buna müsait deyil və sairə və sairə kimi, hansı ki həkimlər məsləhət eləyir ki, qadının həyat təhlükəsi var, onun üçün ara verməlidir. Belə olduğu zaman həkimin məsləhəti ilə, etibarlı həkimin məsləhəti ilə getmək olar. Bir şərtlə ki, uşaqlıq tələf olmasın deyə, uşaqlıq tələf olmasın deyə. Amma yorğunam deyə, fasilə üçün ara verirəm deyə, buna icazə verən mən elm əhlindən, etibarlı adamlardan fətva eşitməmişəm yorğunluğu üçün spirala icazə versinlər diye. Lakin biraz açıq danışabilmeyeceğim. Tək mane spiral deyil, bilirsiniz. Evli adamlar bunu bilir. Tək mane spiral deyil. Hatta spiralın məlumdur ki, tibbi cəhətdən böyük təhlükələri var. Qadınların bir qismi hatta spiral qoydurmaq sayəsilə xərçəng xəstəliyi tapa bilirlər uşaqlıqda. Uşaqlıq tələf ola bilir, çürüyə bilir. Uşaqlıqda ilənmə əmələ gələ bilir. Və sairə və sairə kimi. Yəni hamıda olmasa da bunun fəsadı çoxdur. Deməli şərə ehtimal var. Başqa yollar var. Ola bilsin ki, düşünəsiniz ki, hamilə qalmağa mane olan tabletkalar və yaxud da buna bənzər şeylər. Mən onu qəsd eləmirəm. Onu qəsd eləmirəm. Onların da eyni zamanda bayaqki həkimin məsləhətinə baxmaq lazımdır. Lakin mən demək istədiyim sahabələrin etdiyi yoldur. Sahabələr etdiyi yoldur. O da yəni başa düşəcəksiniz ki, demək istədiyim təbii yolla ara vermək mümkündür. Təbii yolla ara vermək mümkündür. Yəni sahabələrdən kimsə artıq deyil ki, sahabələr ara vermək istədikdə təbii yolla neynirlərdi ki, uşaq olmasın diye bu yoldan istifadə edirlərdi. Bundan artıq açıq danışabilməyəcəm yani. Aleyküm selam, rahmetullahi ve berekatuhu. Sual belədir. Mən hicaba keçdim. Mən hicaba keçdim deyə bütün ailəm, qohumlarımız üz çevirdilər məndən. Onların istədiyini etmirəm deyə. Bu mənə mi günahdır, yoxsa məni qınayırlar deyə onlara mı günahdır? Bunun cavabı tabii ki elə sualın özünde var. Sen Allah Azze ve Celle'nin emrini yerine getirirsen, sen Allah Azze ve Celle'nin şeriatını tətbiq edirsen, ona göre sana nece günah olabilir ki? Sana asla, elhamdülillah, senden talep olunanı əda edirsen, senden talep olunanı yerine getirirsen ve Müslümana yaraşan da budur. Bir müminət kadına yaraşan da budur. Allah Azze ve Celle sənə qərəzlik göstərən qohumlarınızı Allah Azze ve Celle hidayət eləsin. Allah Azze ve Celle onların qəlbini de İslam'a açsın. Həqiqətən İslam elə bir böyük nemətdir ki, onun ləzzətini onu elmlə qəbul eləyib imanla tətbiq eləyənlər bilir sadəcə. Aleyküm selam, rahmetullahi ve berekatuhu. Burada qardaş deyir ki, yəni birini əri namaz qılmağa qoymur, gizdin qıla bilər mi? Cavab odur ki, qardaş, gizdindir, açıqdır. Müsəlman sabit olmalıdır. Heç bir halda, heç kimsəyə görə, heç kimsənin xətrinə müsəlman namazını tərk eləməməlidir. Heç bir zaman Allahın əmr etdiyindən daha sevimli insana heç bir şey olmamalıdır. Allah Azze ve Celle'nin əmrini yerinə yetməyən qabağında heç bir şey insana maneçilik törətməməlidir. Ona görə mənim tövsiyem odur ki, o bacılara nə qorxmağa yoxdur, yəni nə qorxmağa gərək yoxdur, nə çəkinməyə
gerek yoktu. Eğer evde oldu, olmadı, kalkıp namazını kılmalı, ibadet eləməlidir. Eğer bacının ailesi varsa, qohum-əqrəbası varsa, bacının arkasında duracaklarsa, bacı zerre kadar da korkmamalı. Çünkü Allah'ın emrini yerine getirir. Erinin de hoşu gelir, kabul eder, hoşu gelmez. Öyle bir kişiyle, dine ibadete mani olan bir kişiyle aslında müminet bir kadının yaşaması icazeli değil. Bunu da bilmek lazımdır. Yani ben açığı dem böyle oturup sehlenkarlık eləyək ki, yok belə getirli get. Kardeş, namaza, Allah'a ibadete mani olan insan kim namazın əleyhinədirsə, namaz kılmak qadağandırsa, o insan kafirdir. O insan müsəlman deyil. Hətta kəlmə şəhadəti əlinə təsbih düzüb səhərdən axşama kimi desə, o insan yenə kafirdir. Əgər bir insan namazı qadağan edirsə, namaz qılmağa düşmənçilik edirsə, o insan müsəlman deyil. Və müsəlman bir qadının da belə bir kişi ilə yaşaması qeyri-mümkündür. Eşitmişik ki, qılmayıblar özləri, çəkiliblər, utanıblar vesaire vesaire. Amma bir insan namaz qılmağı qadağan edirsə, icazə vermirsə, bunun İslamdan payı yoxdur. Subhanallah. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş dedi ki, Tağabun suresinde geçen ayede kadınlarınızdan ve uşaklarınızdan size düşman olanlar da var. Bu barədə danışardınız. Bugünkü günde bunları bilmemize ihtiyaç var. Cevap odur ki, bəli kardeş, ayede varid olan ailelerinizden veyahut da kadınlarınızdan ve uşaklarınızdan size düşman olanlar da var. Mənası odur ki, yani sizi haktan yayındıranlar var. Yani birçoklarınız zövcələrinizə, arvadlarınıza uyub, uşaqlarınıza uyub dini tərk edirsiniz. Hakkı tərk edirsiniz. Ədaləti tərk edirsiniz. Yani onların sözüyle azıb gedirsiniz mənasındadır. Ve bugünkü günde müasir bir hal olarak en acıdıcı, üzücü hallardan biri budur. Ne kadar insan var, hansısa bir kadına koşulup azan, gedib bir qadının ailə həyat qurduqdan sonra dinini, imanını itirən, pul gördükdə, nə bilim, övladları böyüdükdə Allah və Rasulunu tərk eləyən, inanmağı tərk eləyən, pis əməllərə düşən az insanlar deyil, qardaşlar. Ona görə, baxın, ailə qurmaq çox önəmli məsələdir. Çünki sən ailə qurduğun qadın övladlarını özü kimi tərbiyə eləyəcək. Bunu bilməniz lazımdır. Ona görə düzgün qadından evlənmək lazımdır ki, düzgün övlad sahibi olasınız. Qadın zəlalət əhli oldusa, fırıldaqçı oldusa, xəyanətkar oldusa, gözü kişilərdə qalan qadın oldusa, əxlaqsız qadın oldusa, bu səni haqdan hər zaman yayındıracaq. Hər zaman səni cəhənnəmə aparan şeylərlə, hətta namaz qılan olsa belə. Azdım bugünkü gün o qədər namaz qılan qadınlar var ki, münafıqların bütün sifətləri onlarda şamildir. Bütün münafıqların sifətləri var. Nəfsinə uyğun olmayan şəriətə nə varsa yer gələndə hamısını rədd eləyir. 50 dəfə deyirsən ki, qaşını almaq olmaz, ətirlənmək olmaz, çölə çıxdığın zaman, nə bilim, kosmetikadan istifadə edib çölə çıxmaz haramdır, şərəi hicab geyinməlisən, bu bəzək düzəkli svetofor formasında olan hicablardan uzaq durmalısan, naməhrəmlərdən uzaq durmalısan. Baxırsan ki, bu şeylərin hamısında aynı münafıqlar kimi, aynı Yahudilərdə olan sifətlər kimi şəriətin bir hissəsini inkar edir. Azdır mı? Məsələn, belə qadından nə belə hal olan bir mömin kişi bilmən nə zövcə olmalıdır məsələn. Ancaq onu azdıra bilər, ancaq onu da dində soyda bilər, özünün halına sala bilər. Bu ayədə əsas odur ki, baxın, bu şeylər çox önəmlidir ki, diqqət eləyin və elə bir qadınlar həyatınıza salmayın ki, o sizi haqdan yayındırsın. Ayənin mənası budur. Və diqqətli olun ki, arvadınız sizi, uşaqlarınız sizi Allahın dinindən uzaqlaşdıraraq təhlükəyə atmasın. Bəli. Aleyküm səlam, rahmetullahi və bərəkətuhu. Sual belədir. Biz evin böyük oğul və gəlin olduğuna görə ayrılmışıq tam 8 ildir. Amma qaynanam hələ də hər şeyə qarışır, çox vaxt aramıza dava salır. Mən bunun qarşısında nə etməliyəm, necə davranmalıyam? Bir də bilmək istəyirəm, oruclu olduğumuz halda bəzən günortalar uşağı yatırdanda biz də yuxuya gedirik, bu günahdırmı?
Cevap odur ki, baxın, qaynanalar mövzusunda hər zaman sizə bir önəmli məsələyi xatırladıram. Qaynanaların övladda, yəni belə deyək də, anaların öz övladlarının işinə sonuna qədər qarışmaları bu hər yerdə belədir. Siz inşallah sabah bürsü gün övladlarınız var, böyüyəcəklər, evləndirəcəksiniz. Onda o zaman görəcəksiniz ki, siz də övladlarınızdan əl çəkmirsiniz. İşlərinə qarışırsınız, hətta ayrılmış olsalar belə, hətta onların da nəvələri olsa belə. Madem ki anadır, bütün övladlarına hər zaman şəriətlə qarışmağa haqqı var. Şəriətlə bütün ana ata hər bir halda, madem ki həyatdadırlar, övladlarının işinə qarışa bilərlər haqq olan şeylərdə. O demək deyil ki, övlad arvad aldısa atadan, anadan qopmalıdır, müstəqildir, kimsə onun işinə qarışa bilməz, toxunulmazlığı var. Bu İslam ailələrində, İslam anlayışında bu belə bir şey yoxdur. Bu Avropada tapa bilərsiniz, bunu Amerika'da tapa bilərsiniz ki, övlad böyüdüsə, 16-17 yaşı, 18 yaşı maksimum çatdısa, bunu kinolarda da yayırlar, hətta gənc nəslində əqidəsinə keçsin deyə bir dənə sözü öyrənirlər ailələrinə qarşı ki, mən artıq böyümüşəm, mən uşağam mı? Yəni mənim işimə qarışmayın, istəsə qadın kişi ilə gəzər, istəsə kişi qadınla gəzər, istəsə evlənər, istəsə boşanar, istəsə yolun qırağında yatar. Yəni ki, bunu belə tərbiyə edirlər ki, kimsə kiminsə işinə qarışmamalıdır, artıq 18 yaşına çatıb, ağlı başındadır və salam. Bu İslam anlayışında əsla belə bir şey yoxdur. İslam anlayışında Aleyküm Selam ve Rahmetullah ve Berekatuhu. İslam anlayışında belə bir şey yoxdur. İslam anlayışında valideyn valideyn olaraq qalır sonuna kimi, qaynanada qaynatada və övladlarının həyatında məsləhət gördüyü şeylərə də müdaxilə etmək haqqları var. Lakin haqqı ilə. Daha onlara aid olan, onlara aid olmayan hər şeyə qarışmaqları icazəli deyil. Ər-arvad arasında olan münasibətlər və s. kimi. Bu ikinci məsələ. Üçüncü məsələyə gəldikdə, siz əgər görürsünüzsə ki, qaynananız haqsızlıq eləyir, görürsünüz ki, gerçəkdən haqqa da batilə də hər şeyə qarışır və ər-arvad arasında dadsızlıq şey eləyir, bunu yoldaşınızla danışa bilərsiniz. Artırmamaq şərtilə və yoldaşın anasını, yəni sənin qaynananı yoldaşın gözündən salmamaq şərtilə. Ki başa sala bilərsiniz ki, bax bu şeylər belə olsa daha yaxşı olar. O getsin anası ilə danışsın, başa salsın. Bunlar daha yaxşıdır. Amma gəlinlə qaynana aralarında davamlı şəkildə gözdən düşmə və yaxud da bir-birinə qarşı kin oyandısa, baxın bu sonuna qədər belə gedir. Sonra da bəzi gəlinlər var, qaynanası dünyasını dəyişəndən sonra peşman olur ki, kaş ki belə olmayıydı, kaş ki elə olmayıydı. Allah Azze ve Celle köməyiniz olsun. Nəyə qaldı? Yatmaqda problem yoxdur. Bu o demək deyil ki, oruç tutan insan yatmamalıdır. Uşağı yatızdırsan da, yatızdırmırsan ya da yatızdırmasan da, yuxun gəlirsə yata bilərsən inşallah. Aleyküm Selam ve Rahmetullahi ve Berekatuhu. Baxın, eğer qaynata, qaynana oğlunu ayırırsa, gəlinini ayırırsa ki, sizə mən başqa ev verirəm, git orada yaşa. Hətta gəlin qaynanasını, qaynatasını sevirsə, xidmət eləmək istəyirsə, amma onlar deyirsə ki, yox, biz yenə ayrılmağımızı məsləhət görürük. Burada edəsi bir şey qalmır yani. Heç nə edə bilməzlər. Yani əgər ayrılmaq istəmirsə, gerçəkdən xidmət eləmək istəyirsə, bəli, bu ifadələri, bu hissiyyətləri açıb deyə bilər qaynanasına, qaynatasına ki, bax belə belədir. Ayrılmamağını xahiş edə bilər. Amma yox, onlar israr edir, etsələr artıq edəsi bir şey qalmır. Aleyküm Selam ve Rahmetullahi ve Berekatuhu. Kadınlara kabir ziyareti hakkında ilim ehlinin ihtilafı var. Mütləq şekilde icazı vermeyenler var. Bir de ki, nadir hallarda icazı verenler var. Nadir hallarda icazı verenler verilen rey benim aktarışıma göre daha sahihtir. Yani kadınlar ara bir qəbir ziyarət edə bilərlər, lakin şərtlərlə. Birinci şərt kişilərlə qarışmamaq. Kişilərlə qadınlar bir-birinə qarışmamaq şərti ilə. İkinci, ölümü xatırlamaq, ahirəti düşünmək məqsədi ilə.
Üçüncü, orada hər hansı bir salih insan üçün xeyir dua. Ve əsas məsələ də odur ki, oraya gedəndə ağlayıb, sıxlayıb, tükünü başını yolub, sinəsini cırmamaq şərtiylə. Bəli. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Kardeş soruşur ki, ben eşitmişim ki, der, Peygamber sallallahu aleyhi ve sellem zinakar kadına cenaze namazı kılıp, der, bu doğrudur mu? Cevap odur ki, kardeş, bu şekilde sual vermek düzgün değil. Bu şekilde sual vermek düzgün değil. Peygamber sallallahu aleyhi ve sellem döneminde bir kadın bu hataya yol verir ve sonra Peygamber sallallahu aleyhi ve sellem yanına gelir ve bunu bu günah ettiğini deyir. Ve Peygamber sallallahu aleyhi ve sellem onu tövbeye davet edir. O kadın tabii ki tövbe eliyor, uşak hamile olur, uşağı doğur, uşak büyür, uşak yemek yemeye başlayır. O yine gelir Peygamber sallallahu aleyhi ve sellem der, ya Resulallah, beni bu günahtan temizle. Yani ben o ettiğim hatayla Allah'ın huzuruna kavuşmak istemiyorum. Ve Peygamber sallallahu aleyhi ve sellem ona başa salır ki bunun hükmü daşkalak olarak ölmektir. Ve kadın buna razı olur. Ve hemen hükmü ona tetbik olunur. Ve kadın elhamdülillah sabredeyerek bu cezayı özü talep ederek Allah'ın huzuruna kavuşur. Ve Peygamber sallallahu aleyhi ve sellem der ki bu kadın öyle bir tövbe etti ki öyle bir tövbe etti ki yani bütün Medine ehline paylasan onlara kifayet ederdi. Hatta o kadının cenazesinde melekler bile iştirak eder Resulullah sallallahu aleyhi ve sellem'in verdiği haberle. Ona göre esas burada bilinmesi odur ki sual verir mi ki zina etmiş. Hayır. Zinasından samimi tövbe eleyen kadına bəli Peygamber sallallahu aleyhi ve sellem kılıp yani hatta tek dillen tövbe değil. Yani şer'i hükmü özünde tətbiq elətdirib. O da gedib deyib ki məni daşqalaq ederek öldürün ki Allah azze ve celle məni bağışlasın. Yani onunla sadece dilde tövbe eləməklə getmək istəmir. Ve onu özüne elətdirir. Ve bu kadının ne kadar pişman olduğunu, Allah Azze ve Celle'den korktuğunu, Allah'ın huzuruna bu günahla gitmemeyi istemesinin alametidir bu. Delildir ona. Müsselamu rahmetullahi ve berekatuhu. Sual belədir. Qara gün eyneğinden istifadə etmək icazəlidir mi? Bunu moda üçün yox, güneş şüasının qorunmaq üçün etsə. Biz bunu çox cavablamışıq. Dəfələrlə cavab odur ki, əgər qadın cazibə üçün, diqqət çəkmək üçün, forslanmaq üçün taxırsa, bu olmaz, haramdır bu. Başka şeyler ziynetler kimi. Yox, kadın gözünü korumak için takırsa, tibb için bunu takırsa, bunu takabilir. Bəli. Ve taktığı açkıya dikkat eləməlidir. Çünkü açkılar var gerçekten. Dikkat çekmir. Ne olsun, kişi de takır açkı, kadın da takır açkı. Bəli. Ama açkılar var ki, illa da baxmayasını da baxası gətizdirir. Yani şöhret açkıları olmamaq şartıyla, forsluq olmamaq şartıyla, İlla cazibeli için takmırsa, tip için, göz için takırsa takabilir böyle. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Bəli, Kur'an-ı Kerim'in bəzədilməsi bu şekilde ve oxunulmaması, məscidlerin bəzədilməsi, içinde namaz qılanın olmaması, bəli, qiyamət gününün əlamətlərindəndir. Bəli. Ama bir şey qiyamətin əlamətlərindəndirsə, bu o haramdır demək deyil. Mesela hündür evlər tikmək de qiyamətin əlamətlərindəndir, ama hündür evlər tikmək haram deyil. Yani bunu da başa düşmək lazımdır. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Bəli, ana bətnində olan uşaqdan da fitre zəkatı çıxardılır. Lakin bu əsas valideynin atanın üzərində de əsas bunun məsuliyyəti. Ataya da imkan yoxdursa ana da çıxarda bilər. Pul olaraq deyil, ərzaq olaraq çıxardılır. Pul verebilirsen, mesela tutar ki bir adama verebilirsen ki git bunu erzak al, fitre zekat ver, belə olar. Ama fitrenin özünü erzakla vermek olmaz. Aleykümselam ve rahmetullahi kadın uşaq dünyaya getirirken her kadının karın ve sine derisinin böyümür veya hatta pis hal alınmır. Her kadında bildiğimiz kadar bu belə değil. Ola bilər ki, bəzi qadınlarda qarın dərisi çatlasın, sinə dərisi çatlasın və yaxud da dərisi genişlənsin. Bu da hamıda deyil. Yəni, qayda olaraq kimsə deyə bilməz ki, kim də belədirsə getsin plastik əməliyyat etdirsin. Baxın, plastik əməliyyat məsələləri dedikdə bunu nəzərə almaq lazımdır ki, kişi əslində bu şeyə görə
Nə bilim, zövcəsi doğdu, qarnında qırış qaldı və yaxud da dəri uzanmasa mələ gəldi. Normal kişi bu şeyə görə heç zaman haqqı yoxdur zövcəsini qınasın. Sonunda onun uşağını dünyaya gətirib, onun gətirdiyi uşaq sayəsində belə olub. Əslində, ağlı başında olan kişilərə əsla belə şeylər təsir eləmir. Çünki onlar üçün əsas qadının bədəni deyil, əsas qadının qəlbidir. Qadının inancıdır. Və ər arvadı əsas bir-birinə bağlayan şeylər də budur. Əgər birdən ola bilsə ki, çirkinlik baş verib, ola bilsə ki, yəni normal deyil, yəni çox çirkin bir hala gəlib, belə olduğu halda gözəlləşdirə bilər, amma qadını qadın müalicə eləmək şərti ilə. Qadını qadın müalicə eləmək şərti ilə, bəli. Aleyküm səlam, rahmetullahi və bərəkət. Sual belədir. Mənim 16 yaşım var. Dizdən bir qaraş aşağı uzun şalvar üstü və enli şalvar geyinmək istəyirəm. Bu cür geyinsəm necə olar? Mən uzun yerlə gedən enli paltar geyinərkən mənə lağ edib gəlinə oxşayırsan deyirlər. Və bu da mənə pis təsir edir. Qızım, sənə tövsiyəm odur ki, birinci dediyin geyim şəriətə uyğun deyil. Şəriət Allah Azze ve Celle'nin əmr etdiyi hicab o şəkildə deyil. Qadın enli geyinməlidir və təpədən dırnağa örtülməlidir və moda bazlıqdan uzaq durmalıdır. Sən heç kəsin deməyinə fikir vermə, çünki Allah Azze ve Celle heç kəsin sənə gəlinə oxşayırsan və yaxud da başqa adamlara oxşayırsan deməklə heç zaman bu sənə pis təəssürat göstərməsin. Onların sözünü götür, ayağının altına at. Çünki qiyamət günü Allah Azze ve Celle hamımızı, bütün insanları tək-tək hesaba çəkəcək və onların heç biri gəlib qiyamət günü sənə fayda verməyəcək, verə bilməyəcək. Ona görə əsas Allah Azze ve Celle'nin razılığını kazanmağa çalış, Allah'ın əmrini yerinə yetirməyə çalış. Əsas müsəlmanın hədəfi bu olmalıdır. İnsanların dedikoduları, boş-boş söhbətləri, dindən soyuducu sözlərini götür, ayağının altına at, üstündən də tapdala, heç fikir verməyinin. Əsas biz Allah'ın quluyuq və biz Yaradanı razı salmaqla mükəlləfik. Bəli. Aleyküm selam, rahmetullahi barakatuhu. Sual belədir. Naməhrəm kişi ilə qadın telefonda yazışıb danışa bilər mi? Bəzi adamlar var, deyir ki, telefonda qadınla ya kişi ilə yazışmaq günah deyil. Sizin fikriniz nədir? Cavab odur ki, bunu deyən insan məlumdur ki, sağlam əqidədən, dindən uzaq olan bir insandır. İslam baxışından naməhrəm qadınla naməhrəm kişinin nə yazışması, nə də danışması icazəli deyil. Elə bugünkü gündə baş verən pozğunluqlar, fahişəliklər, zina, hamısı elə bunların elə başı yazışmadan və yaxud da danışmadan meydana gəlir. Kimdir ki, kimlənsə pis yola baxan durduğu yerdə? Elə buradan başlayır, axırı da gedir, uçurumda bitir. Qısacası, Əhl-i Sünnə və Cəmaənin alimləri icma eləyib bunun icazəli olmadığını. Bəli. Aleyküm selam, rahmetullahi ve berekatuhu. Dediğiniz hadis, yani Peygamber sallallahu aleyhi ve sellem'in demesi ki, Ramazan'dan sonra en faziletli oruç ayı Muharrem ayıdır. Farz namazlarından sonra en faziletli namaz da gece namazıdır. Bəli, bu hadis sahihtir. Bu hadisi İmam Müslim rahimahullah sahih kitabında rivayet edib, həmçinin Abu Davud və Nəsai, Tirmizi və İbn Məcə. Hədis sahih hədisdir. Burada əsas odur ki, bu ayda yəni Aşura günü var. Aşura günün orucu var. 9-cu gün, 10-cu gün, 11-ci günü. Məlumdur ki, elm əhli ixtilaf edib ki, bu Ramazandan öncə bunları tutmaq vacib idi, vacib deyil mi? Hər halda bu ayda oruç tutmağın özəl fəziləti var. Günü müəyyənləşdirilməyib. Yəni bir gün mü, 5 gün mü? Sadəcə müəyyənləşdirilən 9-u, 10-u və yaxud da 9-u, 10-u, 11-i və yaxud da 10-u, 11-i. Bəli. Bir də sualın ikinci qismində belə bir şey var. Orucu açmadan birinci namaz qılıb sonra oruc açmaq olar mı? Xeyr. Bu sünnəyə müxalifdir. Əzən oldusa orucu açmalısan. Sonra istəsən yemək yeyib sonra qılırsan namazı, istəsən namaz qılıb yeməyi sonra yersən. Amma orucu açmaq mütləq əzənlə bərabər olmalıdır. Hətta sünnəyə uyğun olsun deyir. Aleykümselam, rahmetullahi ve berekatuhu. Madem ki senin niqabına göre, zövcənin əriyin saqqalına göre imtina eləyibsə, və salam, heç bir şey eləmək lazım deyil. Hər əniz öz ailənizdə şirin olun və salam. Aleykümselam, rahmetullahi ve berekatuhu. Sual belədir, qadın saçını hara qədər kəsə bilər? Cavab odur ki, qadın kəsə bilər kürəyinə kimi.
kürəyinə kimi. Yəni çiyinlərinin bərabəri və yaxud da belə deyək, bu saç başın arxasında, saçın aşağı hissəsində, boyun hissəsində bitməyə başladığı yerdən bir qarış aşağıya kimi. Yəni ən azından kürəkdə qadının saçı olmalıdır. Kürəyində qadının saçından bir hissəsi olmalıdır. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Eğer kızla oğlanın arasında kəbin kəsilibsə, şər'i kəbin, artıq kürəkən kayınanasına məhrəm sayılır. Kürəkən kayınanasına məhrəm sayılır. Hətta evinə aparmamış olsa belə. Madem ki kəbin kəsilib, məhrəmlərdən sayılır kürəkən. Yəni kürəkən kayınanasına məhrəm sayılır. Aleykümselam ve rahmetullahi ve berekatuhu. Fitrə zəkatı pulla vermək olmaz ən doğru rəyə görə. Ərzaq olmalıdır mütləq. Harda yaşayırsansa orada da verə bilərsən. Orada yoxdursa başqa yerdə verə bilərsən. Əgər yaşadığın yerdə yoxdursa kasıb fitrə götürəsə adam başqa yerdə verə bilərsən. Başqa yerə pul göndərirsən onu orada alıb yemək ərzaq olaraq verirlər. Bəli. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir. Qadın ümrəyə tək məhrəmsiz gedə bilər mi? Cavab odur ki, xeyr. Qadına səfərə tək başına məhrəmsiz çıxması haramdır. Bu istərsən həc olsun, istərsən ümrə olsun, fərqi yoxdur. Əgər qadının məhrəmi yoxdursa, ona vacib deyil nə həcə getmək, nə ümrəyə getmək. Qısacası, qadına məhrəmsiz həcə və ümrəyə getmək haramdır, günahdır bəli.